Bugünkü rubrikamız görkəmli Azərbaycan dramaturgu Cəfər Cabbarlıya həsr olunur. XX əsr Azərbaycan ədəbiyyatının inkişafında müstəsna xidmətləri olan görkəmli dramaturg, şair, teatr şünas, əməkdar incəsənət xadimi Cəfər Qafaroğlu Cabbarlı 1899-cu il mart ayının 20-sində Bakının Xızı kəndində anadan olub. Atası Qafar kişi kiçik ticarətlə məşğul olurdu. Anası Şahbikə xanım namuslu və çalışqan bir qadın idi. 1902-ci ildə həyat yoldaşını itirən Şahbikə xanım ailənin bütün ağırlığını öz üzərinə götürdü. ...1905-ci ildə Cəfər şəhər uşaqları ilə birlikdə Hacı Məmməd Hüseyn Bədalovun 7-ci Müsəlmani və Rusi məktəbinə daxil olur. Hələ ibtidai məktəbdə oxuduğu zaman Abdullah Şaiq və Süleyman Sani Axundov kimi yazıcı və müəllimlərin təsiri ilə Cabbarlıda ədəbiyyata həvəs daha da qüvvətlənir və o, Azərbaycan və Rus şairlərini mütaliə etməklə bərabər özü də yazmağa başlayırdı. Cabbarlının ilk mətbu şeirləri 1911-ci ildə Həqiqəti Əfkar qəzetində dərc olunub. Daha sonra Məktəb jurnalının 6-cı nömrəsində onun Bahar adlı şeiri nəşr olunur. Görkəmli dramaturg yaradıcılığa şeirlə başlasa da ən gözəl əsərlərini dramaturgiya janrında yazıb. 1915-1920-ci illər Cəfər Cabbarlının təkcə tələbəlik illəri deyil, həm də ədəbiyyata, sənətə gəldiyi dövrdür. O, bir-birinin ardınca Vəfalı Səriyə yaxud Göz Yaşlar içində Gülüş, Solğun Çiçəklər, Nəsrəddin Şah, Trablis müharibəsi və ya Ulduz, Ədirnə fəthi, Aydın və Bakı müharibəsi kimi Azərbaycan oxucusunu düşündürən əsərlər yazır, lirik və satirik şeirlər, bir sıra hekayələrlə müxtəlif mətbuat orqanlarında çıxışlar edirdi. İbsen kimi aktual, qəti və cəsarətli, Şiller kimi üsyankar olmağa çalışan Cabbarlı Azərbaycan dramaturgiyasında sosial realizmin əsasını qoydu. Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra bir müddət dram yaradıcılığına fasilə verən Cəfər 1927-ci ildə Qadın Azadlığı mövzusuna həsr olunan Sevil əsərini yazır. Bu əsərin tamaşaya qoyulması ilə sanki şərq qadınlarının azadlığı üçün bir yol açıldı. Uzun müddət Azərbaycan Dövlət Dram Teatrında ədəbi hissə müdiri işləyən professional dramaturg o dövrdə yenicə inkişaf edən kino sənəti ilə çox maraqlanırdı. 1928-ci ildə Bakı Kino Fabrikində Mirzə Fətəli Axundovun vəfatının 50 illiyi münasibəti ilə Hacıqara əsərinin motivləri əsasında Sona adlı kino film çəkilir. Hacıqara bədii filmi ilə Azərbaycanın ilk milli ssenaristi kimi tanınan Cabbarlının coşqun bir həvəs və enerji ilə yazıb yaratdığı bir zamanda gözlənilmədən vəfat etməsi Azərbaycan ədəbiyyatı və teatr üçün bütövlükdə Azərbaycan xalqı üçün böyük bir itki oldu. Müasir Azərbaycan ədəbi dilin formalaşmasında müstəsna xidməti olan görkəmli dramaturg 31 dekabr 1934-cü ildə vəfat edib. Bizim tarla məhsullarının sponsorluğu ilə bunu bilmək vacibdir rubrikasını dinlədiniz. Hələlik.